Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsi paytaxtın Sabunçu rayonu Maşdağa qəsəbəsində keçirdiyi əməliyyat nəticəsində bağ sahəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Zülfüqar Heybətov, Əli Hüseyn Mahmudov və Nofəl Abdiyev saxlanılıb. Zülfüqar Heybətova məxsus istixanalara baxış zamanı ümumi çəkisi 11 ton 127 kq olan 7380 ədəd çatənəkotu aşkar edilib. Həmçinin həmin bağ sahəsinin yardımçı otaqlarından Əlavə 38 kq marixuana, 2 ədəd müvafiq sənədləri olmayan oft fəngi və 17 ədəd patron aşkar olunub. Prelayin 15-ində hazırlamışam yerləri. Çetənəş olardı, hazırlayıb qoymuşam. Keçitdirmiş ha. Ya bişirəm olub ki, qurutum çatdırmadım onu. Maştaqada Hafiz Daşdamirova məxsus istixanalara da baxış zamanı xüsusi qulluq edərək yetişdirilən 4 ton 573 kq çəkidə 4676 ədəd çatənək oluğu, 93 kq çatənə bitkilərinin hissələri və 33 kq marixuana aşkar edilib. Bağ sahəsində çatənək olara içmişdim. Əkib bəzərdim, qulluq elədim, böyüttüm. Məqsədim qurudub satmaq idi. Ümumilikdə 15 ton 700 kq çəkidə 12056 ədəd çatənəkolu, eləcə də 164 kq marixuana və çatənə bitkisinin hissələri qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işləri başlanılıb və saxlanılan şəxslərin hər biri tutularaq istintaqa cəlb olunublar.